Türkiye'den Azerbaycan'a destek mesajları gelmekte devam edir. Belə ki, Türkiye'nin Müdafiye Sənayesi İdarəsinin rəhbəri İsmail Dəmir çıxışı zamanı Türkiye'ye ait PUA'ların Azerbaycan'ın əmrində olduğunu bildirib. O, Türkiye'də səfərdə olan Azerbaycan Müdafiə Nazirinin müavini, əlahiddə İmumqoşun Ordusunun komandanı General Polkovnik Kerem Mustafayev və Müdafiə Nazirinin digər müavini, Hərbi Hava Qüvvələrinin komandanı General Leytinant Ramiz Tahirovla görüşüb. Görüş barədə sosial şəbəkə hesabında məlumat paylaşıb. İsmail Dəmir iki qardaş ölkənin bir daha tək ürək olduğunu bütün dünyaya göstərdiklərini, eyni zamanda müdafiə sənayesində də əməkdaşlıq məsələlərini müzakirə etdiklərini yazıb.